Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Biləcəri qəsəbəsində dayanacağa yaxın, ticarət obyektlərinə yaxın, küçə yolları asfalt olan, şəxsi özü üçün inşa edilmiş 2 mərtəbəli həyət evi çıxıb satışa. 3 sot torpaq sahəsində inşa edilib. Həyətdə bulaq da var bu hissədə. Həyətinə baxaq. Çox yaxşı bir yerdə yerləşir. Bura giriş hissədi. Sağda qonaq otağıdır. İri qonaq otağı var. Təmirli evdir. Bura sanitar qovşağıdır. Birinci mərtəbədə bir yataq otağı var. Gördüyünüz bu hissədə yataq otağıdır. Üzrü sayın onu göstərə bilmədim sizə. Bura mətbəxdir. Pilləkan altında bu hissədə qladovka da var. Pilləkanlar sərgəli yığılıb. İkinci mərtəbədə 3 yataq otağı var. Sağda bu hissədən balkona çıxışı var. Bura iri yataq otağıdır. Evin ilkin qiyməti təyin olunub 150 min manat. Bura sanitar qovşağıdır. Real alıcı olsa qiymətdə endirim olacaq. Bura ikinci yataq otağı. Maraqlamaq istəyənlər videonun aşağı səsində qeyd olunan nömrə ilə əlaqə saxlasın. Bura üçüncü yataq otağı. Ümumilikdə 5 otaqdan ibarətdir. Əgər sizin də saç istəmləkiniz varsa, bizə müraciət edin. Qısa zamanda saçına kömək edək. Kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, yeni evlər saç açanda xəbəriniz olsun. Sağ olun, bu qədər.